Qədim Şirvan eli Şamaxıda Aşıq Məzahirin evində göz açdı bu uşaq dünyaya. Mən dünyaya göz açanda gözəl Şirvan torpağında, Şamaxı şəhərində Aşıq Məzahirin ailəsində, sənətkar ailəsində dünyaya göz açdım və mənim adımı nənəm çox böyük ürəklə öz adını nənəm öz adını verdi, Mələk xanım. Mənim adımı Mələk xanım qoydular və nənəm belə arzu elədi ki, yəni mən necə xoşbəxt bir güzaran keçirtmişəm, necə xoşbəxt bir xanım olmuşam, xoşbəxt bir ana olmuşam. Mələk xanım da elə bir xoşbəxt bir ana olsun, xoşbəxt bir evlad olsun. Bax, beləncik sevinclə mənim valideynlərim mənə ad verdilər. Mən dünyaya göz açdım bu ailədə. Səsi sorağı sonradan bütün el-obanı bürüyəcək qızın dil açmağı da musiqi üstündə olub. Ailələrində hər kəs musiqini, xüsusən də xalq musiqisini yaxşı bilirdi. Balaca Mələk xanıma isə onlara baxmaq və eşitdiklərini qavramaq qalırdı. Uşaq vaxtlarımdan atam babamdan öyrənib. Aşıq Məzahir olub babamızın adı. Atamın adı Əli Yaqubdur. Atam Əli Yaqub da Aşıq Məzahirdən öyrənib. Ona baxıb Məlikə bibim, hal-hazırda Mir Kamilin anası olan Məlikə bibim ondan bəhrələnib, öyrənib. Ondan sonra Mələk xanım bibim, yəni uşaq yaşlarımdan çox həvəsi olub oxumağa. Mən 5 yaşında qatar muğamı oxuyordum. Deməli, mən zəngülə vurmaq istəyirdim. Mənim böyük bacım indi Mir Kamilin anası və böyük qardaşım Hüsanın atası. Onlar mənə elə bil ki, evdə müəllim olublar bu sənətdə. Mənim böyük bacım çox gözəl oxuyurdu. Deyim ki, sizə başqa uşaqlardan fərqli olaraq, hətta o biri bacı qardaşlarından fərqli olaraq mən elə dil açmağa başlayandan başlamışam oxumağa. Buna görə elə 3 yaşında mən başladım mahnı oxumağa. Və böyüdükcə, illər keçdikcə mənim böyük bacım, böyük qardaşım deyim ki, mənə müəllimlik edirdi də. Demək olar ki, Məlikə bibim oxuyanda ona həsəd aparıb ki, nə gözəl oxuyur, nə gözəl zəngülələr vurur. Mən də istəyərdim belə oxuyum. Müraciət edib Məlikə bibimə ki, mən də istəyərdim sənin kimi zəngülələr vuram, oxuyum. Yəni, bu arzusuna da çatıb. Bir maraqlı əhvalatdır, atam danışıb bizə ki, o vaxtda rayon yerlərində palatka toyları çox olurlar. Palatka toylarında Mələk xanım bibim uşaq yaşlarında bunu qoymurdular da, balaca uşaq, qız uşağı olduğuna görə deyirdilər, olmaz da kişi məclisidir, bu yerlərdə səni görsənmə. Atam deyir, o vaxtda bir toy var idi, Şamaxıda öz məhəllələrində olub. Orada bir toyda gördüm Mələk xanım, mən deyir, bayıra çıxmışdım, bir də gördüm Mələk xanımın səsi gəlir. Tez girdim içəri, dedim Mələk xanım, sənin burada işin yoxdur da, bura kişi məclisidir, özdə balaca uşaq alıb. Tez gedirsən evə. Bunu deyir, yola saldım evə, bir də gördüm Mələk xanım, təzədən baxıram ki, palatkanın arxasından ağsaqqal kişilər, indi o qədər həvəsi olub ki, oxumağa. Yəni, palatkanın arxasından gəlib yenə başlayıb oxumağa. Bunu nə qədər eləyib atam, yəni o istedadını göstərmək, o canında, qanında olduğuna görə nə qədər çalışıb ki, bunu evə yollasın, qeyri-mümkün olur. Yəni, uşaq yaşlarından necə deyərlər, belə həvəs olub da bu musiqiyə. Çox ağlağan uşaq olmuşam, çox nadinc uşaq olmuşam. Hətta indi də yadımdadır ki, mənim atam işə gedə bilmirdi mənim əlimlə. Lap balaca ikən muğam oxuyar, hətta zəngülələr vurardı. Mənim babam çox gözəl aşıq olub, aşıq ifaçısı olub. Və deyərdim ki, nəsildə hər kəs demək olar ki, babamdan bəhrələnib. İstər dayım, istər anam, istər xalam. Amma belə götürəndə deyilənlərə görə anam
dayımdan sonra anam yaxşı ifaçı olub nəslimizdə. Xalam da məhz anamdan bəhrələnib. Anam xalamı öyrədib, hazırlaşdırıb belə zəngülə vurmağı. Mən zəngülə vurmaq istirdim, mən onu bacarmırdım. Ona deyirdim ki, ağlayırdım ki, o nə cür eləyirsən onu, yəni onu mənə sal ginan. Hələ məktəbdə oxuyarkən televiziyada çıxışlar edən Mələk xanımın istedadını görən hər kəs onu dərhal hiss edirdi. Mən artıq uşaqlıqdan o sənətin elə bil ki, dərinliklərini artıq öyrənmək istəyirdim və ona nail olurdum. Əgər nail olduqca da mən sevinirdim ki, mən artıq bunları öz səsimdə eləyə bilirəm. Mənim hələ 6 yaşım tamam olmamış, məni anam apardı ki, yox, mənim qızım orta məktəbə tez getməlidir. Yəni, elə bil ki, hər şey istəyirdi məndə tez olsun. Mən tez məktəbə bitirim, mən tez səhnəyə gəlim. Bir 3-cü sinifdə oxuyanda məni qarmon sinifinə gətirdi ki, mən qarmon təhsilimdə. Bax, məni belə yaxşı mənada çox yükləmişdi ki, həm deməli 9 yaşım olanda gətirdi məni qarmon sinifinə qoydu. Çox da arıq idim, çox belə zəif bir uşaq idim. Hətta məni qarmon sinifinə götürmürdülər ki, qarmon aləti elə bir alətdir ki, orada istərsiniz, yəni dillərə baxıb öyrənməlisən. Və anama dedilər ki, sənin uşağının beli biraz əyri olardı. Axı, bu zəif qız uşağıdır, özü də balacadır. Bunu indidən olmaz belə yükləmək qarmon sinifinə qoyma. Qoy biraz böyüsün. Yəni, xeyri olmadı. Mən deməli, həm qarmon dərsinə gedirdim, həm ansamblda öz fəaliyyət ansamblinə gedirdim və bir neçə il keçəndən sonra anam gətirdi məni Əfsər Cavanşirovun uşaq xoruna yazdırdı. Allah rəhmət eləsin Əfsər Cavanşirova. Deməli, mən gəldim ki, orada əvvəl xorda çıxış eləməli idim, sonra nə vaxtsa məni solist götürə bilərdilər. Amma elə gəldiyim gündən Əfsər müəllim dedi ki, yox, sən elə gəldiyin gündən solist kimi çıxış eləməlisən və elə ilk gündən mənə solo mahnı verdi, mən televiziyaya çıxdım. Yəni artıq 6-cı sinifdə idim, bilməm, elə 7-ci sinifdə idim, mən artıq televiziyaya çıxırdım. Əfsər Cavanşirovun xorundan solist kimi çıxış eləyirdim. Bir müddət keçdi, mən artıq ora getmədim, çünki dərslərim çox çətin idi. Və 1976-cı il idi, Şamaxıdan dedilər ki, böyük bir kollektiv, yəni həm Bakıdan, həm də Şamaxıdan ən istedadlı belə, yəni sənətçilərdən deməli Moskvaya o vaxtı da həqiqətən böyük bir iş idi ki, VDNX-da çıxış eləmək, böyük bir tədbir, böyük bir festival idi orada çıxış eləmək və buradan bizim indi Ağakişi Kazımov, rejissor Ağakişi Kazımov, Ramiz Mirişli, rəqs qrupunda Roza Cəlilova, yəni böyük bir qrupla o vaxtı mən də onlarla bərabər biz Moskvaya yollandıq və orada çox böyük uğurla mən çıxış elədim və təəccüblüdür ki, mən orada Kalinka oxuyurdum, Rus mahnısı Kalinka, Moldav mahnısı, Miyaritsa, o vaxtı böyük sənətkarımız Zeynəb Xanlarovun repertuarından və bir neçə də bəstəkar mahnıları mən ifa elirdim və yəni mahnıların sonunda da belə o zəngülələrlə mahnımı bitirirdim. Yəni çox böyük uğur qazandım. O vaxtı mən 7-ci sinifdə oxuyurdum. Belə oldu ki, mən artıq 10-cu sinifi bitirdim. Ümumiyyətlə arzum var idi ki, mən Muğam Səsinallı adına musiqi məktəbinə daxil olum. Amma o vaxtı dediyim kimi mən 8-ci sinifdən gəldim, məni qəbul eləmədilər ki, 10-cu sinifdən. Çünki bu keçid dövrü ilə bağlı, yəni o vaxtı 8-ci sinifdən götürmədilər ki, olur ki, səs dəyişkənliyi olur və ona görə dedilər ki, 10-cu sinifi bitirəndən sonra gələrsiniz. Mən də 10-cu sinifi bitirəndən sonra fikirləşdim ki, elə birbaşa instituta qəbul olum. Yəni evdə ailəm də fikirləşdilər ki, sən yox, elə instituta gəl sənədlərimi ver. Və sənədlərimi verdim İncəsənət, o vaxtı Mirzağa Əliyev adlı İncəsənət İnstitutu idi. Və bir neçə, o vaxtı Muğam şöbəsi yox idi İncəsənət İnstitutundan. Ona görə
qəbul imtahanlarında yəni etüd göstərmək, şeir deməklə yanaşı mən vokalist belə bir şey oxumalıydım. Çünki muğam şöbəsi olmadığına mən musiqili komediya şöbəsinə daxil oldum və mərhum sənətkarımız Lütfər İmanov və bir çox orada institut müəllimləri imtahan qəbul edirdilər. Mən orada da Gülçörənin ariyası ilə çox qəribədir ki, mənim səsim belə musiqilərə çox gözəl yatırdı. Yəni hamı təəccüblənirdi ki, mən muğam oxuyanda heç kəs inanmazdı ki, mənim səsimdə belənçik, ariyalar və yaxud da ki, başqa belə romanslar, bəstəkar mahnıları alınır. Amma bu janrda ifa edəndə heç kəs inanmırdı ki, mənim belə bir xanəndə səsimdə belə muğamlarımızı belə oxuya bilərəm. Və mən ora daxil olmaqdan ötürü dediyim kimi Gülçörənin ariyasını oxudum. 3 dənə 5 aldım, qəbul oldum. Siz təsəvvür edin ki, mən dərslərə gedə bilmirdim. Vokal dərslərinə gedə bilmirdim. Mən hər gün ağlayırdım ki, axı mən muğam sənətindən ötürü gəlmişəm.